Bəli, Instagram qoşuldu. Bəli, qoşuldu. Davam edirik. Sonra poliyə çıxdı bizim bazı modelimiz. Hə. Yəni şeydir də, bu Hop kampaniya bütün bir qutudadır hər şey. Çox qəşəngdir. Deməli, adı nə gəlir? Adımız nə gəldi? Yenə də polen. Yenə də polen. Görək poleni. Hə, bu da bizim sevilən modelimizdir. Sevilən. Bu bizə bitdi. Yenədən gətirdik bunu Əsxanıma. Hə, ən sevilən modelimiz. Adama, baxın, bütün kürək belə işləmə. Zərif bir paltardır. Önümüzdə yeni il gəlir. Qutlar gəlir, bəli. Tədbirlər gəlir. Dünən aldıq. Sofa xanım canlaşmışdı, göstərdi sizə. Həm də tədbirlər, toya, hər bir yerə, nişana, məclisə, hər bir yerə giyinə biləcəyimiz bir platyadır. Çox zərifdir. Qiyməti də bildiyim qədər 290. Yeni gələn güncəklər inşaatçılarda var, bəli. Bunlar hərəsindən bir-bir qalıb inşaatçılarda. Deməli, gəlib, kostüm gəlib. Salam, Səfra xanım, necəsiz gəldiniz? Əleyküm, salam, təşəkkür edirəm, sağ olun. Hər kim mənə soruşursa, sağ olun, yaxşıyam. İnşaat fiyalı nömrəsi 051-401-0009. Çox gözəl bir dəstdir, çox maraqlı, bəli. Yeni il üçün çox gözəl bir... Buna baxın, qolundan baxın, bax belə. Yeni bir kolleksiya. Bu nə qəşək, qolunuzun üstü belə süzək. Çox gözəl bir dəstdir. Çox qəşək, bu varaqnikı da elədi ya. Altından özünün maykası, yəni hazır toplu bir kostyumdur. İçi də görürsünüz, bax belə bir ajurkası var. Çox qəşəng. Çox qəşəng idi ya. Etə ekskluziv nəyviş. Şalvarı isə trapez formasıdır. Yuxarı oturan, aşağısı isə baxın, bax belə trapez. Çox qəşəng idi də. Etə kokteyl nəyviş. Kokteylli kostyumdur. Önündə də bax belə bir gözəl bir... 100 kilo üçün var, bəli var. Necə? Yazılar 100 kilo üçün var. Hələ 100 kilo mənim kimi xanımdır, mən 95-əm. Bizlər, taxşı da, var. Sağ olun, necə tutdur, xoş gəldik. Gətirmişik buradadır. Gəlin, necə sağ olun. Sağ olun, necə sağ olun, şükür Allah. Xoş gəldik. Xoş gəldik. Deməli, o deyir, istədiyim yazıya etdi pərbərdik, bundan istəyirik. Onda mən birazdan gələrim. Birazdan gələrim. Yaxşı, sizə necə xoşdur. Yaxşı, yaxşı gələrim. Deməli. Bax, bu gəldi, amma deyəsən, yeni versiyadır. Yox, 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 bu başqa şeydir. O bənzəridir, no, bu başqa qalmaq. Qiymətləri bilmirik, özümüz də bilmirik. Görürsünüz ki, hələ karobkadan indi çıxır. Birazdan skrin edeyim, WhatsApp nömrələrimizə yazın, biz sizə cavab verərik. O üçün eleqantlı, çox qəşəng, zərif, super paltar. Ajurnalandı, qiymətləri bilmirik, xanımlar. Nə, kojunu nə? Ajurnu kostümü soruşlar, biz özümüz də bilmirik qiymətləri. Hələ gördünüz ki, karobkadan indi çıxır. İsti-isti ancaq karobkadan çıxardır. Bəli, inşaatçılara gündəliklərimizi yollamışıq. Xanımlar gündəlik qiymlərimizə indirim də vermişik. Bu da çox gözəl bir kokteyl ziyafət qiymidir. Önümüz yeni il ya. 051-401-0009 inşaatçılar. 051-401-0009. Bax, çox qəşəng bir platyadır. Payet qalı. Baxın, nə gözəldir. Payet qalı. Çox yüngül. Biz yüngül. Novqoz kolleksiyamızı gətirdik. Da, yeni il. Yeni il kolleksiyamız gəldi. Yeni il biz. Yeni il bizi Nərgiz butiklə açıq elan edək. Bu qeymlər hal-hazırda inşaatçılar Nərimanov filialından əldə edə bilərsiniz. Etişdə. Bu da qəşəng bir platyadır. Ümumiyyətlə, bu illəri, düzdür, ilan ili gəlsə də belə, amma qırmızı bu illəri çox dərdəli. İlan ilidir ya, biləsüzə, ilan. Çox adam deyir ki, qaynımın var ilan, amma yox. Niyə ki? Bu belə çox qəşəng bir şeydir. Günlə gözəl, zərif bir paltardır, çox zərif paltardır. İncə işləməsi var bunun. Önü razrezli, bax belə, oturan platya. Burasında razrezdir, amma bunu bağlaya bilərsiniz. Mağdumuz tərəfdən çıxanda Heydər Əliyev mərkəzinə doğru gedirsiniz. Yolun sağında, üçüncü, mən bunu beğəndim. 5 mərtəbənin altında. Bu belə asım ki, qəşəng görürsünüz. Tak, bu nədir? Bu da başlar. Qırmızı, qırmızı, görürsən sofa. Yeni yeni il abu havası başlayır mağazamızda. Qəşəng giyinin, keçinin.
Yoldaşınızı da vurun qoluza. Belə getdik. Yeni idi qarşılamağa. Burada da fərqli bir şeydir ya. Burada Malda biraz gedir. Polu arxası qode kimidir. Görürsünüz, bax plasiyanın arxası qode kimidir. Aşağısı isə biraz fərqlidir. Çox qəşəng plasiyadır. Dartılan materialdır. Trikotaj formasında 44-dən 48-ə qədər ölçülərimiz mövcuddur. Bax, bu da belə bir plasiya. Sağ. Bu kutumuz da bitti ki. Aşağı kutular. Bu kutumuz həqiqətən də çox maraqlı oldu. Hər bir plasiyadan oldu burada da. Yəni, hər şeydən biraz-biraz az. Amma az. Bu da zəşən bir plasiyadır. Bu da gözəl bir. Baxın buna. Belə plasiya bədənə oturan forması. Xırda buradan görürsünüz, bax belinin dekoru. Bax belə yaxasında gül. Bu illərdə bax belə güllərinə davam edirik. Payetkalar da əlavə elədilər güllərə. Oturan şəkillər, bax. Şəkillər skrin olundu, getdi Türkiyə. Yox, olundu. Qiymətləri bilmirik, əziz xanımlarımız. Gördüyünüz kimi, karoqdadan indirik. Biz keçirik. Biz də bilmirik qiymətləri. Gözəl xanımlarımıza, Afriçey xanımlarımıza. Analarımızda. Üzümuzlu analar. Hə, üzümuzlu mu? Üzümuzlu analar. Deməli, bu ölçü aralığı 46-dan 52-yə qədər. Bax, gözəl bir battal bədən kilolu xanımlarımıza. Krep şifon, gözəl bir plasiya. Və analarımıza gəlirlər. Paltar istəyirik, gəşən bir paltar. Bir çıxış üçün, bir məclis üçün. Bu da bax belə çox rahat, çox yumşaq bir plasiyadır. İnşallah yaxın günlərdə modelimizin üzərində görəcəksiniz onları. Bu desən mənə Antondandır. Təxirləmirəmsə. Biraz mama, biraz bala, biraz gəlin, hamısına yığmışıq. Hamısına göstərirsə. Hə. Deməli, hər cürə malımız var. Yəni hər cürə nə istəsəz gəlir tapar. Həm indirim, həm yeni kolleksiya. 44-dən 50-yə qədər. Bax belə bir gözəl bir trikotaj, trikotajlı amma çox qəşəng bir. Ana paltarıdır. Çox gözəl bir plasiyadır. Məsləhət görərəm xanımlar kim kimdir. Yazılar vallahi bu hamısından qəşəngdir. Çox qəşəngdir. Sadədir amma gözəldir. Ürəyə getdi. Bax belə çox qəşəng paltardır. Ana modelləri həmişə gözəl olur. Analarımız kimi analar da hamı gözəldir. Bütün analar. Hə. Mən burdan mislim sizin üçün bir karotka göndərib endirimlə birbaşa. O da açmayacağım. Bunu açıram sonra gedirəm. Şey, bunu açıb get. Bunu açıram gedirəm. Mənim götürüm get. Çünki mən orada gözləyən xanımlar. Hə, inşaatçılar da sofanı gözləyir. Bax belə. Bax bu da. Hazır. Bax bu da qısa boy. Ana modeli, trikotajlı platye. Bax rahat düz biçimdə. Ölçü aralıqları 44-dən 50 52-yə qədər gedib. Çünki daha qalır. Salam Nərgiz xanım, bəlkə sizdə toy üçün əlbisəniz olar. Salam mələkim. Bizdə elə hamısı toy üçün əlbisələrimiz. Göstərdik, canımız saxlanıcı olunacaq. Baxarsınız, İnstagramdan istəyirsiniz, izləyin. Bizim Nərgiz buçuk ziyafət səhifəmiz. 46-dan 52-yə qədər. Üçüncü ziyafətlər təqdim edir. Növbəti belə bir gözəl bir platyamızdır. Növbəti gözəl bir, həqiqətən çox qəşəng platyam. Bazı paltar kimidir, amma çox səliqəlidir. Bu da analar üçündür. Gördülər, iri daha totuş gəlinlər üçündür. Elə bir paltardır ki, onun yaşı, qədəsi yoxdur. Bax, bu paltarda çox qəşəng idi. Görün bir dənə bunu. 46-52. Hə, mən ölçüləni qeyd edirəm. Deməli. Burada nə gedir? Yenə balan nənələrin paltarı hamısından qəşəng olur. 44-dən 50-yə qədər. Bax, burada da gedir nə? Bambarkıt yuxarısı bütün belə ajurlu işləmə. Kürəyi bütün, bax, belə bir vilur. Vilur bu illərdə yenə təzələndə gəldi. Aşağı yenə də vilur, qafre. Biraz da belə bir, o deyir, analar deyir, biraz da qırşınlı. Aşağı hissəsi belə-belə gözəl bir qırşınlı. Qolu da bütün bax belə bir gözəl bir işləmə. Bura bizim depomuzdur. Hal-hazırda indi bəli. Paylanılacaq mağazalar yarım saat ərzində. Ha, desə mən dediyim şalvar gəlir. Hə, bir xanım bayaqdan cins şalvar yazır. Cins şalvar. Hı.
Ama benim siparişim var da. Şura hanım yəqin ki indi işlədi, ama yine de baxır. Keçen sefer özü aldı, bası kaldı. Dedi ki, mütləq şekilde bacıma da o şalvardan tap gətir. Dedim, yaxşı, sipariş vermişəm, gəlsə deyəcəm. 44-dən 50-yə qədər. Ama bunun bizdə kostümü var idi, ama bu hazır paltardı. Analar hərdən deyir ki, belə kostüm formasında platin olsun. Bu da elədir. Çox qəşəng bir platindir. Şifon, rahat, yüngül ki analar belə xoşlayır. Bu da gözəl bir platindir. Çox qəşəngdir. I like this. Deməli, sonra növbəti neyimiz var? Növbəti də benim çatılır, yüksü çatır. Bu da çox qəşəng paltardır. Mehribanlaşdıraq. Sonra bitirək. Analarımızı. Salam. Axsuya biz çatırılmalar eləyirik. Buradan göndəririk nə istəsəz. Bu da 50-dən 56-ya qədər. İsti belə bir platya. Trikotaj platya. Sadə. Bax, gündəlik də giyinə bilər. Kilolu xanımlar. Məncə Nailə xanım var bir də məndə. Bax, o belə şeylə xoşlayır. Platya rahat. Görünə qəşəng paltardır. 50-dən 56-ya qədər. Əziz xanımlar, super paltardır. Kardova çiğni açıq, qolu uzun platya var idi. Onu göstərə bilərsiniz, zəhmət olmasa. Biz hal-hazırda depodayıq. Sizin dediyiniz geyim inşaatçılar filialımızdadır. 52-dən 58-ə qədər. Həm də indirimlə. Deyəsən 100 manat oldu bu geyim. 100-lüyə. Deyəsən Nuruş bayaq elə dedi. Nuruş elə dedi. Nuruş elə dedi. Hə, yaxşı. Nuruş elə deyibsə, deməli biz də elə satmalıyıq. 100-lüyə, bax, böyük bədən. Gülməxmək. 52-dən 58-ə qədər super bir plasiya. Birdən çaşdıraq. Bilmirik. Oxşatdım, Nuruş belə dedi. Onu da hələ bilmirik deyim də onda. İndi qiyməti dəqiqləşdirib məlumat verəcəyik. Onda hindidən qiyməti deməyik xanımlara. Sağ olun, bu qədər yeş yaşmalıyıq. Çəkilişimiz var. Çəkilişə gecikəlik. Yaxşı. Üç dənəm qalıb ama yenidir. Sadə çədir. Baxdı bir mənə. Saat bir tamam. Bir tamam? Bəli. Oy Allah. Bəli. Belə bir paltarım da var. Bunu da göstərim sizə. Bu da isti platya. Trikotaj platya. Bu da çox qəşəngdir. Gündəlik, bir məclisə də giyinə biləcəyimiz paltarlardır. Gözəl analarımız, gözəl xanımlarımız. Möhtəşəm.